Deputat Musa Qasımlıdan sensasiyon sayıla biləcək bir yazı gəlib. Əziz tamaşaçılar, Milli Məclisin deputatı, AMYA-nın müxbir üzvü, Milli Elm-Ədəbiyyat Akademiyasının professor, Qafqazşünaslıq İnstitutunun direktoru, tanınmış alim Musa Qasımlıdan bir sensasiyon çağırış gəlib. AMYA üzvləri Ramiz Mehdiyevi istifaya göndərməlidir. Belə də oxuna bilər. AMYA üzvləri Ramiz Mehdiyevi quvmalıdır ki, bunun tərcüməsi belədir. Vəniyyə sensasiondur çünki Musa Qasımdır. Bu gün Azərbaycan deputatlarından biridir, hakim partiyə yaxındır, nüfuzu var. Yəni o elə sıradan durub-durarkən belə çağırış etməz. Musa Qasımlının sensasion çağırışını diqqətinizə təqdim edirəm. Bir sıra erm adamları, ictimai xadimlər və seçicilərim mənə tez-tez müraciət edərək, am yerdə baş verən hadisələrə münasibət bildirməyi xahiş edirdilər. İndi də edirlər. Həmin şəxslərə də deyirdim ki, şəxsi məsələlər, intriqalar olan yerdə mən yoxam və onlara münasibət bildirmək mənim işim deyil. Amma Ameyada yaranmış vəziyyətə dair mövqeyimi yazaram. Aşağıda konkret, aydın və açıq mövqeyimi bildirirəm. Bəli başdan qeyd etdim ki, yazının yazılmasında məqsəd Ameya prezidenti Ramiz müəllim Mehdiyevin keçmiş xidmətlərinə qətiyyən kölgə salmaq deyil bilavasdə Ameya elminin son bir neçə ildə bərbad idarəçiliyi düşmüş olduğu ağrınızaqlı vəziyyət və ondan çıxış yolları ilə bağlıdır. Nə üçün bu yazı və ya Ameyada real vəziyyət. Ramiz Məmmədli mehdiyev 2019-cu ilin axırlarında Ameya prezidenti seçkilərindən sonra akademiyada 20 mühit yox olmağa başlayıb. Onun yerinə inzibati amirlik idarə üsulu, intriqalar, dedikodular, şəxsi hesabları çürütmək tutub. Bu isə İlmli məşhur olan adamları bezdirib, fikir verirsiz, ortaq bir xətt var. İntriqa, intriqa, intriqa. Nə demişdi Kərim Şükurov? Məişət səviyyəli intriqant demişdi Mehdiyev. Adam Azərbaycan dövlətində oynadığı intriqaları ƏmƏ-yə daşıyıb. Musa qasımlı davam edir. Elimin təşkili və idarə edilməsində xaos yaranıb. Dünən institutlara göndərilən sərəncamdan bu gün imtina edilməsi, sabahsu gün ondan da imtina edilməsi az qala adi hana çevrilib. İslahat adı altında aparılan qarmaqarışıq və ziddiyyətli struktur dəyişiklikləri müasir çağırışlara cavab vermir. Ramiz Məmmədovun sərəncamı ilə institut direktorları hər hansı bir şəxsi işə qəbul etmək iqtidarından məhrum edilib. Bununla da gənclərin elmə gəlməsinin qarşısı alınıb. Nəticədə akademiya sistemində Toxtalantulov disserta dissde Sertantulaya ayrılan yerlərin çoxu boş qalır. Ən dəhşətlisi odur ki, elmimizdə nəsillərin əlaqəsi və varislik yox olmaq üzrədir. Bu vəziyyətin qarşısı alınmasa, az sonra elveda Azərbaycan elmi deyiləcək, deyiləcək. Höküm sürən azınacaqlı mühit ucubatından alimlərin bir qismi, xüsusən gənclər akademiya institutlarından çıxıb gedirlər. Həyatlarının erməhəssədən fəlaçar insanlar isə gərgin psixoloji mühitdə boğulurlar. Ammeydə əvvəllər ayrı-ayrılıqda mövcud olmuş müxtəlif elm sahələri elmi üzrə elmi işlərin iraqləndirmə şuralarının Ramiz müəllim Mehdiyevin sərəncamı ilə lərb edilib bir arədə cəmləşdirilməsi nəticəsində Azərbaycan elminə ağır zərbə vurulub. Əvvəllər ayrı-ayrı şuraların iclaslarında Daxil olan dissertasiya işlərinin mövzuları ciddiyyətlə müzakirə edilirdi. İndi acınacaqlı vəziyyət yaranıb. Bir-biri ilə birbaşa tələqəsi olmayan, onlar və ixtisasdan olan dissertasiya işlərinin mövzularını bu şurada necə müzakirə etmək olar? Bu qədər ixtisasdan olan dissertasiya işləri mövzularının təkrar olub-olmadığını yoxlamaq fiziki cəhtdən mümkündürmü? Elə isə belə əlaqələndirmə şurasının yaradılması nəyə xidmət edir? Rəmis müəllim Mehdiyev Akademiyası təsis edildikdən bəri heç bir zaman rast gəlinməyən bir addım atmaqla Azərbaycan ictimai elminə sonuncu zərbəni vurdu. Amiraya rəisət heyətinin bu yaxınlarda keçirilən iclasında sin institutların 2021-ci il elmi və elmi təşkilati fəaliyyətinə dair hesabatlarının müzakirəsinə institutların direktorları dəvət edilmədi. Bu addımın pandemiya şəraiti ilə heç bir bağlılığı yox idi çünki buna qədər Çoxlu şəxsin iştiraki ilə onlarla iclaslar keçirilmişdi. Söz olunur, əgər institut nümayəndələri hesabatların müzakirəsinə dəvət olunmurlarsa, onda AMİA institutları nə üçün fəaliyyət göstərir? İndilik hesabatları institut rəhbərlərinin iştiraki olmadan necə müzakirə etmək, problemlərini necə bilmək barədən qaldırmaq üçün tədbirlər almaq olar? İnstitutlara belə münasibət nə ilə bağlıdır? Müasir çağırışlara cavab olaraq yaradılmış yeni institutlar nə üçün sıxışdırılır? Dünyanın böyük dövlətlərində və qonşu ölkələrdə Qafqaz regionunu öyrənən mərkəzlər, institutlar fəaliyyət göstərdiyi və yenilər yaradıldığı bir zamanda nə üçün Akademiyə rəhbəri Qafqaz şüunaslıq institutunu gözüm çıxdıya salıb? Ümumiyyətlə bu münasibət bizim milli dövlət maraqlarımıza ziyan deyilmi? <coughs> Heç kimə sir deyil ki, bu gün amiya elmi cənab prezident İlham Əliyevin rəhbərliyi altında ölkəmizin ümumi inkişafından çox geridə qalır. Yedəyində sürünür. Amiyada yaranmış mövcud vəziyyətdən qaldırmaq mümkündürmü və yaranmış şəraitdən çıxış yolu varmı? Çıxış yolu nədədir? Yaranmış vəziyyət nə qədər böhranlı və ürək ağrıcı olsa da, ondan çıxış yolu heç şübhəsiz ki, var. Cənab prezident İlham Əliyevin başlattığı dərin və ölkəmizin 10 illər bundan sonrakı inkişafına hədəflənmiş konkret nəticə verən islahatlar Amiyada da aparılmalı, Azərbaycan irminin nüfuzu özünə qaytarılmalı. Buna mane olan amilləri amillər aradan kaldırılmalıdır. Hər növbədə bu gün Azərbaycan elminin inkişafında başlıca əngələ çevrilmiş Ramiz müəllim Mehdiyev istifa verməlidir. <coughs> Əgər Ramiz müəllim Mehdiyev özü istifa verməsə, onda Azərbaycan elminin həqiqi və məxbur üzvləri Azərbaycan elminin gələcəyi naminə ümumi yığıncağa toplaşmalı və Ramiz müəllim Mehdiyevi istifaya göndərməlidir. Bunun elmimizin bu günü və gələcəyi tələb edir mövzu aydın, konkret və bir mənalıdır. Mənalı bu sensosial, sensasiyon çağırış Ramiz Mehtiyevin istifası və Ameriyadan istifaya göndərilməsi ilə nəticələnməlidir. Azərbaycan dövləti canını qurtardı kimi, Azərbaycan elmi də bu məhşət səviyyəli intriqantın əlindən canını qurtarmalıdır.